Səbail rayon Badamdar qəsəbəsi 20-ci sahə adlanan ərazidə yanğın baş verdiyi bildirilir. Bu barədə Fövqəladə Hallar Nazirliyinə məlumat daxil olub. Məlumat qəbul ediləndən dərhal sonra Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri yanğın söndürmə işinə cəlb olunub. Hal-hazırda yanğının söndürülməsi istiqamətində operativ və təxirəsalınmaz tədbirlər həyata keçirilir. İlkin məlumata əsasən dağlıq ərazidə quru ot və kol-kos yanır. Əlavə məlumat veriləcək.